Tovuzda iki gün öncə iki qadının yanaraq öldüyü evdəki yangının qəsdən törədildiyi məlum olub. İbrahim Hacılı kəndində evdə baş verən yangından sonra dərhal hadisə yerinə polis əməkdaşları və yangın söndürənlər cəlb olunub. Alov söndürüldükdən sonra ev sahibi 68 yaşlı Yaqut Quliyeva və qonşusu 70 yaşlı Həqiqət Cabbarovanın yanmış meyitləri tapılıb. Məlum olub ki, oğurluq məqsədi ilə evə girən şəxslər oradan 65 manat pul, demək bir cüt qızıl sırğa və bir ədəd mobil telefon götürüblər. Yaqut Quliyeva tək yaşayırmış, onun övladlarından biri hazırda həbsxanadadır, digəri isə illər öncə vəfat edib. Həqiqət Cabbarova isə qonşu xəstə olduğuna görə onunla gecəliyirmiş.